Lan size şad haber verim ki İlham Əliyev artık Hərrac oteli tikdirir Şuşada. Otelin adı nədir? Hərrac Hotel. Hərrac Hotel. Yəni orada yayımda plus 18 qoymuşam. Yəni orada ancaq plus 18 işlər gedəcək. Orada yazılmayıb. Sadəcə Hərrac Otelin adı belədir. Hərrac Hotel. Əvvəllər qızlarımızı, onlar da bizim ana bacılarımızdır. Nəslimizdən, soyumuzdan, kökümüzdən heç kim başqa materikdən, qitədən gəlməyibdir. Hamı öz yaxasını qırağa çəkməsin. Əvvəl bir nəsildə, hamı bütün nəsillərdə qəhrəman olardı. Hamı qəhrəmanınla nəslindəki fəxr eləyərdi. İndi qırmızı kitaba düşəsi nəsillər qalıb ki, orada Dubayda və yaxud İlhamın otellərində olan olmasın. Yəni az qalıb elə nəsillər, çox az qalıb. Və deyilən vətənlərim, artıq İlham Əliyev deyir, cananı, başını oteldə, orada, burada yox, ya ölkədən qıraqda, Dubayda, orada, burada yox. Gürcistandakı İlham Əliyevin otellərində yox. Dubai'deki otellərində yox. Türkiyədəki otellərində yox. Məsələ sənin gözünün qabağında qayıracam. Sənin ana başını. Ay xalq, sənin qızlarını. İlham belə deyir. Artıq otelin adına baxa, Hərrac Otel. Şuşada tikilir. Bu nə deməkdir? Adından da məlumdur. Bütün turistlər gələcək, ən əsas da ərəblər. Bakirə qızların hərracı Şuşada keçiriləcək. Mən bu məlumatı elə belə yerdən almamışam. Maraqlana bilərsiniz Şuşada olanlar. Mənə səsi gəldi çatdısa, deməli 5-10 günə hamınıza gəlib çatacaq. Hərrac otel tikirlər və otelin ancaq işin olacaq, sifarişdən gələcəklər ancaq, sifarişli sifarişsiz turistlər gələcək ancaq. Ancaq ora Bakirə qızlar, bir də bilməm, ola bilə Bakirə qız az olsa, Bakirə olmayan qızların da hərracı keçirilə bilər. Yəni, ora, bilirsiniz də o bəzi otellər zadlar var, orada çayın biri neçəyədir, kofenin biri neçəyədir, yatmaq nəm neçə. Ora ancaq bahalı bir otel olacaq. Çox bahalı otel olacaq. Ancaq auksiyona bu xalqın qız gəlinləri qoyulacaq. Çoxsu Bakirə qızlar olacaq. Hərrac otel. Otelin adına bax. Yəni qızların hərraca qoyulduğu otel. Və salam. Bu barədə maraqlana bilərsiniz. Şuşada bu da durub başqa söhbət deyil ki, deyəsiniz belə tapa bilmir. Şuşada o qədər hərbiçilər var. Maraqlanın.